Kürdəmir rayonunda dəhşətli yol qəzası baş verib. Qalanyus xəbər verir ki, hadisə Ağsu Kürdəmir imişli avtomobil yolunun Kürdəmir rayonunun Təklə kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Sabirabad rayon sakini 1966-cı il təvəllüdlü Vəliyev Yaşar Pirəlioğlunun idarə etdiyi Şaqma markalı yük avtomobili, İsmail rayon sakini 1990-cı il təvəllüdlü Abbasov Vasif Elmanoğlunun idarə etdiyi Lada Priora markalı mini avtomobili ilə toqquşub. Nəticədə Lada Prioranın sürücüsü hadisə yerində dünyasını dəyişib. Onun avtomobildə sıxılıb qalmış meydi çıxarılaraq adiyyat üzrə təhvil verilib, faqla bağlı araşdırma aparılır. Təqdim edin, xahiş edirəm. Vəliyev Yaşar Pirəlioğlu. Yaşar qardaş, necə oldu hadisə? Üstümə gəldi, gəldi, girdim maşına. Siz hansı istiqamətdə gedirdiniz? Mən Kürdəmirə gedirdim, o Axşuya gedirdim. Aha. Yəni, o sizin yolunuza çıxdı, deyirsiniz? Mənim yoluma çıxdı, bizdə göstərir, təkərində torunun izi var. Vurdu maşın qabaq təkərə, sındıran kimi maşını saxlayamadım, getirdim. Siz qaçırtmağa çalışdınız maşınında? Qaçırtdım da, bir yıl qaçırtdım. Baba, buraydı. Üstəndik, yoxsun, çıxmamışdım. Qaldıraq yuxarı, deyəm. Zami, dəyən qardaş, dəyən cəbə, sən toxuşma nöqtəsi burada, orada, toxuşma nöqtəsi. Zami.